bunu tercihimi Japon'dan icazı aldım. Ay Mehmet'ten icazı aldım. Açtım live'i. Live'i hareket edildiğin için hop, oyunlar yakınlaşır, hassaslaşır. Live açmak çok herifeyi değer. Fakat sizin ihtiramınızı açtım ki görürsünüz. Sağ ol. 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 Sağ Ama ben film nerede koydum? Film. Tefavutsuz geçmir bunun yanında. Baksız büyük de banner vurulubdur. Tam bize çi var. Biz görə oyunlardan sonra avay ustamlardan istəyək ki bu 15.000 nəfəri, nə 13.000 nəfəri, 15.000 nəfərin çürüyün bura. Yani bir mutalibə ki yola açaq, açaq. 15.000 nəfəri vurula. İndi salon çox Urmiyəyə çox xırdadır. Bağlı İran, Pakistan ve sabah saat 7-də. Silahdur bizim cəhalımızdır. Həmməcə demişik, Təbriz həman Urmudur, hamı silahdursudur. Bilikler mərhələ mərhələ satacaq, yani İran parçası satacaq. Üç yerde de, üç parçada da güllər bağı, eller bağı bir de toxumoğda televizyon qoyulub de, şey, havaralar gedir. Bu salon salonu şəhidin ahəngusdur, 3000 nəfərdir. Çox adam buranın, valibası buranın tanımırlar, çox şik bir salondur. Məqəddəmatı 120 idi. Mərhələ, ikinci mərhələdə 160-dır. Üçüncü mərhələ təsir tutun bir sonra finalına da bəndi və nimi nəhayə. Aha, bir dənə gözəl sual soruşdu. Təmrinə qədəqəndir, deyəm, mütərcəm Japon. Yəni dostluğumuz var, icazə verdi gələk live-a. Biraz, hala bir icazə versələr, görəm açarım, ləyəcəm. Qiymət bilet nə məlumdur. Nə final, nə rəbəndə, nə mərhələ, nəhayə məlumdur. Bilet banıvan, bilet banıvan 13-ni 4 dəqiqə geçsən qutuldu. 4 dəqiqə geçməyəcək və əz bilet alasız. 13-ni 4 dəqiqədə 200 bilet satılıbdır. İran təmrini soruşuram, nəzik sizə verəcəm. İnşallah silahdurumuz büyük zəfər qazanar, Azərbaycan millətini iş girirlər, sevinərlər. İran təmrinin salonunu bilmirəm, saadı bilmirəm, bəli bilirəm ki, qədəqəndir. Baladıq, tamam.